Bir daha salam, qızlar, bu gün sizi iki gözəl saatla tanış eləmək istəyirəm. Mən indi özüm tanış olmuşam və söz tapa bilmirəm ki, sizə necə izah eləyim bu gözəllikləri. Gördüyünüz kimi videonu dekor eləməmişəm, çünki saatların heç bir gözəlliyə, heç bir dekora ehtiyacları yoxdur. Çox təəssüf edirəm ki, bu saatı outlet'dən sifarişim idi və özümə götürmədim. Çox fikirləşdim, götürmədim ama outlet açıldığı andan 5 dəqiqə sonra ambarda bitdi saat və geri qayıtmayacaq. Necə göstərim ki, gözəl görünsün. Qızlar, ilk öncə yadımdan çıxmamış deyim, saatlarımızın hamısı belə bloklu gəlir. Heç kəs sizdən qabaq onu açmır. Yəni birinci siz istifadə edirsiniz. Hər 4 mirvardan sonra belə qızılı bəzəyi var, üstündə bir qaşı var. Çox incə rezinli saatdır. Yəni universal ölçüdədir. Belə hədiyyə qutusunda gəlir ikisi də. Hədiyyə üçün idealdır. Kataloq qiymətləri yadımdan çıxıb. Çox təəssüf olsun ki, bu gözəlliyin qarşısında hər şey yadımdan çıxıb indi. Bu isə keçən kataloqumuzun yeniliyi idi. Qızlar, mən kəməri kataloqda baxmışdım. Kəməri ağ rozvu kimi görünürdü, amma qızılıdır. Bilmirəm, buradan sizə necə görünür? Qızılı rəngindədir. Amma tam qızılı da deyil, rozvuya çalan qızılıdır. Qızlar, həqiqətən mən aşiq oldum bu saatlara. Çox gözəldirlər. Yəni, mağazadan alınan saatla bunda yerlə göyə qədər fərq var. Bu kataloq, keçən kataloqumuzun yeniliyidir. Səhv eləmirəmsə 41 manat idi. Səhv eləmirəmsə. Və belə gözəl qabda gəlir. Zərli. Bu saatında bloku var. Gördüyünüz kimi bütün saatlarımız blokla gəlir. Bu qədər qızlar, çox gözəl saatlardır. Alfremin bütün bujteriyaları məşhur dizaynerlər tərəfindən işlənib hazırlanır və İsveçdə istehsal olunur. Bu qədər. Əgər belə videoları davamı gəlsin deyirsinizsə, like düyməsinə basmağı unutmayaq. Hələlik.